Qazax rayonunda da qəza baş verib, qəza zamanı 1500 abonent qazsız qalıb. Hadisə şahidlərinin verdiyi məlumata görə qumla dolu yük maşını yoxuşa çıxarkən başqa bir avtomobil onun qarşısına çıxıb. Bu zaman sürücü avtomobili arxaya verərkən anidən idarə etməni itirib. Maşın orada təzyiqli qaz xəttini qıraraq evlərdən birinin divarına dəyib. Bu zaman yaxınlıqdan keçən avtomobil sürücüləri qəzaya baxarkən sürücülərin diqqəti yayınıb və iki maşın bir-birilə toqquşub. Ümumilikdə hadisə yerində 4 avtomobilə ziyan dəyib. Qaz xəttinin qırılması səbəbindən Qazax rayonunun Çınar dibi adlanan ərazisində 1500 abonentin qazı müvəqqəti dayandırılıb. Əraziyə Azərqazın qəza xidməti gəlib. Çox keçməyib ki, qazın verilişi bərpa olunub. Faktla bağlı araşdırma aparılır.